Bağışlayan ve mehriban Allah'ın adıyla. Değerli izleyicilerimiz, 14 TV'nin efirinde Hakkın Sedası programının növbəti buraxılışında her birinizi hoş gördük. Bugünkü mövzumuz dinə xidmət ve din xadimleridir. Qonağımız isə ilahiyatçı Hacı Habil İskəndərlidir. Hacı, hoş gelmişsiniz. Hoş geldiniz olsun. Teşekkür ederim. Dəvətimizi qəbul etdiyinizə görə biz minnətdarlığımızı bildiririk. Allah razı olsun. Hacı, İslam təlimlərində, İslam tədrisində ən mühüm və belə deyək ki, əsas sütunlardan biri İslam'a, dinə, Allah yolunda xidmətdir. Ki bilirik ki, bu müxtəlif səpkilərdə olur, həm elmi müstəvidə, eləcə də həm salih əməllərdə və ictimai belə deyək ki, salihatlarda, gözəl işlərdə. Amma bunun da ən mühümü dinə xidmət və din xadimləridir ki, əsas təlimləri öz çiyinlərində daşıyırlar. Elə bununla bağlı ilk sualımız bundan ibarətdir ki, ümumiyyətlə Allah təlimlərində, ilahi təlimlərində, İslam dinində xidmət, Allah yolunda xidmət və dinə xidmət necə tərənnüm olunur? Bismillahirrahmanirrahim. Elhamdülillah. Vessalatu ala Rasulillah ve alihi tayyibin tahirin. Sualın müqabilində mən istərdim bir ayəni öncə qeyd edeyim. Allah Teala Qur'an-ı Kerimdə buyurur: İnnel ladina amanu vel ladina haceru ve cahadu fi sabilillah ulaika yercuna rahmetullah vallahu gafurur rahim. Allah yolunda o şəxslər ki hicret edirlər və cihad edirlər və o şəxslər ümidvar olarlar Allahın rəhmətinə. Allah Teala bağışlayan və rəhim edəndir. Qur'an bizlərə Allah yolunda həm hicrəti buyurub, həm cihadı. Amma biz bunun bir geniş mənasına diqqət eləsək, görərək ki, hicrətdə məna o deyil ki, fəqət insan həyatını yaxşılaşdırmaq üçün hicrət eləsin. Yox. Peyğəmbər əleyhissalamın Məkkədən Mədinəyə hicrəti Allaha xatirə idi. İslamı qorumaq üçün, İslamı yaşatmaq üçün idi. Və Hazret Peyğəmbər əleyhissalamın da mübarək hadislərində qeyd olunub ki, hər kəs Allaha görə evdən xaric ola, ilm öyrənmək və öyrətmək üçün o şəxs əgər bir hadisə ilə üzləşsə başına bir iş gəlsə, Allah yolunda şəhid hökmündədir. Həm də burada cihad ki, Qur'anda ki buyurur, elə elmin ən böyüyü cihaddır. Yəni, hər kəs Allah yolunda hərəkət eləyə, Allahın dinini yaşatmaq üçün, Allahın dinini insanlara çatdırmaq üçün, Allahın da ümid eləyə, rəhmətinə, Allaha təvəkkül eləyə, İslamda ən böyük bir gözəl iş görübdür ki, dinin də bizdən istədiyi elə budur. Məsəl üçün, başqa ayəyə diqqət eləsək, orada da həmçinin buyurur ki, Əlləzinə əmənu və həzər və cəhədü fi səbilillə və əmvalihim və ənfusihim. Biyax dediyimiz kim? Yəni, insan hicrət eləyə, cihad eləyə nə ilə? Və öz malı ilə və öz canı ilə xidmət eləyə. Əzəm Allah dərəcə. Bir var, belə deyək, Allah ona dərəcə verər, əzəmətli bir də var, əzəm, yəni daha əzəmətli bir dərəcə verər. İndallah və ulayka humul faizun, bunlardır nicat tapan insanlar. Yəni insan Allah yolunda hərəkət edəndə həm canı ilə, həm malı ilə, həm yəni burada ruhi, həm cismi gərək bu şeylərdə Allaha ümid var ola, necə bunu Peyğəmbərə salam eləyib və Peyğəmbərə salamın əhl-i beyti bu yolda bu cürə çalışıblar. O da ki, biz də bu cürə eləsək, şübhəsiz ki, Allaha, dinə
Allah'ın məxluquna xidmət etmiş olur. Ayalullah, o xalqullah, ayalullah deyilən bir kəlmə var. Yəni ki, xalq Allah'ın ailəsidir. Bəli. Məsəl üçün, bir ayə var, biz o ayədə bir şəxs dünyasını dəyişəndə yada salırıq və deyirik ki, inna lillah və inna iləyə raciun. Amma əslində biz o ayəni bu yolda tətbiq eləsək, həqiqətə yetişərik. Yəni nə? Biz Allahdan gəlmişik. Niyə gəlmişik? Məqsəd nədir? Nə üçün gəlmişik? Məqsəd nədir? Allah bizi hansı hikmətə əsasən dünyaya xəlq elədi və qayıdacaq ona tərəf. İnsan mühəndis də olanda Allaha xidmət eləyə bilər. Müəllim də olanda Allaha xidmət eləyə bilər. Fizik də olanda Allaha xidmət eləyə bilər. Tək elə dini sahə, din alimi olum deyib, yox. Bəli. İnsan, məsəl üçün, bütün sahələrdə, əgər ruhiyyəsi, düşüncəsi, hər an Allah və onun məxluquna xidmət olsa, o nəfəsi çəkəndə Allah və onun məxluğu haqqında fikirləşsə, elə bu Qur'anın dediyidir, dinin dediyidir. Yəni, bütün sahələr, istəyir fəhlə olsun, istəyir ta alim olsun, fərq eləməz. Məhdudiyyət yoxdur. Məhdudiyyət yoxdur. Bax, bu Allaha və dinə xidmətdir. Təşəkkür edirik sahacı. Ümumiyyətlə, İslamda alimin, bir alimin məqamı çox üstün tutulur belə ki, alimin mürəkkəbi, şəhidin qanından üstündür kimi kəlamlar. Bunun bariz nümunəsidir. Eləcə də alimin elm yolunda çalışmasının, sadə insanların ibadətlərindən də nə qədər üstün olunması ilə bizə əyinmədən bizə gələn çatan kəlamlarda özünü ehtiva edir. Elə bununla bağlı hacı, İslamda alimlər və mübəlliğlər İslam dinini təbliğ eləyən, ümumiyyətlə Allahın ilahi təlimlərini təbliğ eləyən şəxslərin məqamı haqqında sualımız ki, bu şəxslər hansı məqama sahibdirlər Allah yanında? Quranda əgər biz diqqət eləsək, ilm haqqında 800-dən çox səhv etmirəmsə, ilm kökü ilə bağlı kəlamlar var. Heç bir dünyada, nə fəlsəfiyyə, belə deyək, dini kitablarda bu qədər, yəni əgər biz götürsək ki, 6200 nə qədər Quranda ayə varsa, onun 800-ə qədər əgər elminlə bağlı səslənibsə, dünyanın heç bir yerində bu cürə bir elmə qiymət verən, yüksək bir dərəcə verən kitab yoxdur. Allah Taala Quran-ı Kərimdə buyurur ki, yarfəəllah, əllədin əmənu minkum və ləzinə utul ilmə dərəcət. Allah sizlərdən o şəxslər ki, ilm sahibidirlər, onlara dərəcə verərək onların dərəcəsini yüksək eləyər. Və yaxud da başqa ayədə buyurur ki, ey mənim Peyğəmbərim, qul, həl yəstəvilləzinə yə'ləmunə və ləzinə lə yə'ləmun. Siz elə bilirsiniz ki, bilənlərlə bilməyənlər mənim yanımda bərabərdirmi? Qeyd etdiyiniz kimi, bir alimin mürəkkəbi şəhidin qanından üstündür. Peyğəmbər İslamın əgər hədisinə diqqət eləsək, Həzrət buyurur ki, fəzlul alimi alə şəhid dərəcə. Alimin fəziləti şəhiddən bir dərəcə üstündür. Fəzlul alimi aləl abid. Kəfəzl il-qəmər il-ləylət əl-bədri alə sail il-kəvkəv. Hətta Həzrət buyurur ki, alim abidin yanında belədir ki, onun fəziləti bədirlənmiş ayın, bir var ayın özü, bəli, nəzik filan, bir də var bədirlənmiş ay, tam dünyanı işıqlandıran, bəli, ay. Deyir, onu ilə ulduzların mislik eyni, bəli. Fikir verin, görün, nə qədər ayda işıqlanma dərəcəsi var, amma ulduzda nə qədər var. Bəli. İndi baxın, Həzrət Peyğəmbər əleyhissalam bu hədislərdə həm şəhidi qeyd elədi, həm mömin abidləri qeyd elədi. Bunlar çox fəzilət sahibləridirlər. Şəhid odun içindən çıxır gəlir, din, qeyrət, vətən qoruyur.
ve canını da kurban verir. Abid de təqva ehli, pak, güzel bir insan həmişe çalışır ki Allah bundan razı olsun. Yani abidin derecesi de ki məlum məsələdir. Ama alim ne buyurur Peygamber İslam ki derece de yüksəkdir. Yaş va yevmel qiyamete salasatun el-enbiya tümmel ulema sümmel şühada. Hatta buyurur ki Hazret qiyamətin günündə üç şəxs şəfaət edici olacaqdır. Birinci şəfaət edici ənbiya olacaq, peyğəmbərlər olacaqdır. İkinci alimlər, üçüncü şəhidlər. Məsəl üçün başqa bir hədisdə biz baxsaq, hədis özü deyir nə üçün şəhiddən üstündür alim. Hazret buyurur ki alimler çünkü peygamberin varisleridirler. Al-ulama ve resatul enbiya. Ve peygamberlerin işini görürler. Peygamberlerin yorun, Allah'ın dinin xalqa çatdırırlar. Hatta şahidler alimlerin sözlerinden ruhlanarak onların o gösterdiği yolu gidip şahid olurlar. Odur ki alimlerindir mürekkebi. Şehitlerin kanından üstündür. Alimlerin derecesi hakkında eğer biz danışsak çoxlu hadisler o kadardır ki bir akıyet ettiğimiz gibi heç bir dinde, heç bir yerde o kadar alime verilen kıymet İslam'da İslam kadar vermeyibdir. Mesela bugünkü günde eğer 1400 yıl Peygamber Aleyhisselam'dan bugünkü güne kadar baksak İslam alimleri İmamlarımızdan sonra dini qoruyub saxlayan şəxslər olublar. Əgər Peyğəmbər Əleyhissalamın sözünə diqqət eləsək, mənim varislərim mənim alimlərimdir. Görün nə qədər böyük məqam sahibidirlər. Çünki imamlar dünyasını dəyişdi bəs sonra. Bəli. Bir an xalq elə başlı başına bıraxıldı mı? Yox əsla. Dini qoruyub saxlayan həmin alimlər oldular. Onlar canlarından da keçdilər. Onlar yaşayışlarında, əgər biz diqqət eləsək, alimlərimiz çox əziyyət çəkiblər. Yəni, bəzən bir şəhərdən digər şəhərə gedib dini qoruyublar. Bəli. Odur ki, alimlər bizim üçün dinimizdə başımızın tacıdır. Onlar olmasa, necə deyirlər, şahın başına tac olmasa, şah necə tanınır ki var. Alimler de bizim için başımızın tacıdır ve dinimizin qoruyucularıdırlar. Odur ki, lazımdır ki, biz de onların qədrini bilək. Bugünkü gündə de ve keçmişdə olan alimlere gerek biz unutmayaq ki, unutmamışıq. Allah onları başımızın üstündən əsk eləməsin. Bugünkü gündə də ki, dinimizi qoruyurlar. Həmçinin mübəlliqlər də həmin alimlərin, necə deyərlər, tələbələridir. Əgər tələbiyə layiq olsaq. Bəli. Çünki mən də deyə bilərim ki, mən də tələbiyəm. Amma baxaq görək, o alim məni özünə tələbə hesab edirmi? Bunun üçün lazım ki, o alimlərin xüsusiyyəti biz mübəlliqlərdə gerek hem zahirde hem batinde olsun ki sözümüzün təsiri olsun. Bəli. Çünkü o mübəlliqlerin hem zahiri hem batini həqiqi həqqə ilahiyyətə qəlbən verilməsə Allah onun sözünün təsirini qoymayacaqdır. Necə deyilən sözün kəsəri olmaz. Kəsəri olmayacaqdır, bəli. Odur ki mübəlliqlər də gerek alimlerin yolunu onların getdiyi kimi gedərlər. Təşəkkür edirik sadəcə. Azərbaycanın tarixində də biz oxuduqda, mütaliə elədiyi də və yaxud da hər hansı bir mənbədən məlumatlar əldə etdiyi də İslam dininin buraxdığı iz danılmazdır. Və hal-hazırda da xalqımızın etiqadlı olduğu səmavi din İslam dinidir. Bununla bərabər müxtəlif dövrlərdə müxtəlif alimlər fəaliyyət göstəriblər bizim doğma el-obamızda, torpaqlarımızda və bu
təbii ki, çox qədim dövrlərə bağlanır. Elə bununla bağlı sualımız ümumən bundan ibarət ki, Azərbaycan tarixində İslam alimlərinin qoyduğu izlər və onların bir növ tariximizdə oynadığı rolu haqqında zəhmət olmasın. Şübhəsiz ki, bizim Azərbaycan İslamın bir parçası olubdur. Elə əvvəllərdən, çünki o dövrləri əgər biz xəlifələrin dövrlərinə baxsaq, görərik ki, Əli Aleyhisselamın Azərbaycana əşəsi nümayəndə kimi göndərir. Demək ki, Azərbaycan elə İslamın bir cuşası olubdur, bir ərazisi olubdur. Və yaxud da ki, Həzrət Hüseyin Aleyhisselamın qulamı John ki var, Türki, bəzən olan məsələn qulamı Türki yazırlar. Elə bəzində görsən ki, elə adın John kimi deyirlər və bəzən də başqa bir səhv etmirəmsə onun adı qeyd olunubdur. Dediyim nədir? Yəni biz elə Həzrət Peyğəmbər Əleyhissalamın özünün dövründən hiss edirik ki, Azərbaycan Peyğəmbər Əleyhissalama və Əhl-i Beytə və İslamı bağlı olubdur. O dövrdən də alimlərimiz başlayıbdır bugünkü günə qədər. Əgər diqqət eləsək, İslami kitablarda Azərbaycan alimləri haqqında hətta xüsusi kitablar yazılıb. Bəli. Onlarla, yüzlərlə Azərbaycan alimləri olublar ki, İslamdan ötəri gecə-gündüz çalışıblar, çoxlarının əsərləri də əlimizə gəlib çatıb da. Məsəl üçün, bizim elə dövrlərdə, əgər biz diqqət eləsək, ümumi Azərbaycanlı alimlərdən danışsaq, Əllamə Əmini dünyaya tanınmış və 21 ciltlik o Əl-Qədir bu bizim belə deyək, İslam tarixində bir elə həmin o ay, bədirlənmiş ay timsalında elə görmək olar o əsərlərin içində, bəli. Ondan sonra məsəl üçün Ayətullah Taba-Tabayı mərhum, Allah ruhun şad eləsin, onu məsəl üçün görmək olar. Fəlsəfə baxımından Məhəmməd Təqi Cəfəri bizim dövrümüzün alimlərindən ki, məsələn, mən onun canlı danışıqlarında və onun Nəhcü-Bəlağanın şərhi var, 40 ciltdir, çəhv etmirəmsə təxminən ki, yəni ilahi, bunlar necə bir şərəfli, necə bir yüksək məqam sahibi, elm sahibi olublar və hətta dünyada da bunlar tanınır, nəinki bizdə, hətta Məhəmməd Təqi Cəfəri rəhmətliyin o dövrdə Alman filosofun gəlib ondan 15 dəqiqəlik söhbət etmək razılığını alıblar, amma sonra 2 saatdan sonra deyib ki, Allah, mən ki 15 dəqiqəlik gəlmişdim, ayrıla bilmirdi belə bir şəxs. Və yaxud da ki, bizim öz Azərbaycan, bizim bugünkü gündəki ərazimizdən yetişən, çıxan çoxlu alimlərdən, onlardan Mollazadə Şəkəvi təfsir yazıbdır. Ondan sonra Mir Məhəmməd Ağa Kərim təfsir Bakuyi olub, onun məsəl üçün təfsiri. Və yaxud da Ayətullah Ordubadi, Ayətullah İrəvani, məsələn Fazır Dərbəndi mərsiyə janrında Mirzə Məhəmməd Təqi Qumri. Mən məsəl üçün onları Sovet hökumətinin belə deyək, dövründə mən onları tanırdım. Çünki uşaqlıq dövründə məndə onların ərəb əlifbası ilə babamdan qalma kitabları vardı. O, xəbərdar idim onlardan. Yəni, məsəl üçün, Ayətullah Məhəmməd Əli Naxçıvani, Mirzə Əli İrəvani ki, Nəcəf alimlər olublar, böyük yüksək alimlər olublar. Və yaxud da ki, məsəl üçün, bizdə mən uşaqlarım ki, Göyçay meçidində keçibdi, orada bizim rəhmətli Mir Fazıl Ağa olub, Nəcəf alimi olubdur. Nəcəfdə 25 il oxuyub və gəlib Göyçay meçidində axund işləyibdir. Amma təəssüflər ki, o dövrdə onu və bir çox ruhaniləri də sürgünlü şəhid elədilər və ilaxirə bax. Bu cür Azərbaycanın fəxr olması bizim alimlərimiz olublar. Təşəkkür edirik, Sazi. Allah köməyiniz olsun, inşallah.
Değerli izleyicilerimiz, kısa fasileden sonra sizinle yeniden bir yol açacağız. Bizi izlemeye devam edin. Değerli izleyicilerimiz, siz Hakkın Sedası programını izleyirsiniz. Bugünkü mövzumuz dine xidmət və din xadimləridir. Qonağımız isə ilahiyyatçı Hacı Habil İskəndərlidir. Hacı, bundan öncəki mövzumuzun davamı olaraq elə Sovet dövrünün, Sovetlər İttifaqı zamanı olan din xadimlərini qeyd etdiniz, yəni onların yaşayışı və belə qısaca olaraq. Elə sualımız bununla bağlıdır ki, Sovet dövründə biz bilirik ki, ilk dönəmlər lap ağır vaxtlar olub, belə ki, represiyalar dövrü, sonra nisbətən yumuşalma dövrü olub, amma buna rəğmən həmişə də bir növ təzyiq hiss olunub alimlər üzərində ələl xüsus olaraq. Elə sualımız bundan ibarət ki, keçmiş SSR dövründə, istər ilk çağlarda, istər orta çağlarda, son çağlarında din alimləri hansı təzyiqlərlə üzləşiblər, nə cür maneələrlə qarşılaşıblar həm xidmət yolunda, həm də təbliğ yolunda? Mənim özümün yaşım imkan veribdi ki, həmin o təzyiqləri görən alimlərlə oturmuşam. Onların başlarına gələn oyunlardan mənə danışılıb, olunan zülümlərdən danışılıb. Məsəl üçün, mən uşaq çağlarında Göyçə meçidinə gedərdim və orada məhərrəmlik aylarında biri, məhərrəmin biri, ikisi, üçü, bunda heç kəs gəlməzdi. 5-10 dənə qoca kişi olardı, bir də mən olardım və bu cürədə məclis ta Aşuraya yaxın gələrdilər. Mən açıqın desəm, ömür boyu mən Aşurada məktəbə getməmişəm. Və hər dəfə də məni çıxarardılar məktəbdə Aşura günün səhərisi, niyə gəlməmsən? Mən də deyim ki, Aşurada gəlməmişəm. Atam da mənə deyərdi ki, qorxma ginən, sən bu cürədir. Və məni danlayardılar, səni pionerdən çıxardacaq. O vaxtı pioner deyib, bir kalistor eləyərdilər. Və yaxud da komsomoldan çıxardacaq belə. Və təzyiqlər eləyirlər və hətta gətirib meçidin qarşısında məktəbin müəllimlərin, direktorların qoyardılar ki, ora məktəbləri qoymasınlar. Bundan əlavə, axunlar, alimlər ki, o dövrdə var idi, onlara olunan müəyyən təzyiqləri də görürdük və o alimlərdən rəhmətlik bizdə Göyçəkdə Şeyx Nəsrullah var idi. Onu 25 il evdə dustaq elədilər. Biz onu görmüşük. O biçarə çox pak bir alim idi. Ondan qabaq Mirfazıl ağa var idi ki, o Mirfazıl ağanın bir 80 neçə yaşı vardı, Nəcəf Əşrəf alim idi. Onu gətirdilər o dövrdə İNKVD deyək. Bəli. Bakıda burada şəhid elədilər. Bir çox alimləri şəhid elədikləri kimi onu da şəhid elədilər. Və o dövrlərdə hətta Qur'an da yox idi. Qur'an mən, məsəl üçün, belə deyək, 12-13 yaşlarındakı Qur'anı mən oxuyurdum gizlində. Kiril əlifbası ilə öyrənmişdik. Kiril əlifbasından təzəpirdə burada satırdılar. Balaca kitabçalar, mən onlardan alıb qalmışdım, anam oxuyurdu, mən də Yasin əzbər bilirdim. Təxminən 12-13 yaşlıq Qur'an Yasin əzbər bilirdim. Ta bir vaxtı babamın, getdim, heç harada Qur'an yox idi, qədimdə suyun içində bir kitab tapdım, başladım ondan əlifbasını öyrənmə. Şəmsəddin müəllim var idi, Allah ona rəhmət eləsin, o Sibirdə ona o vaxtı Stalinin dövründə 15-20 il ona iş vermişdilər. O da gəldi mənə şərt kəsdi ki, mən sənə Qur'anı öyrədəcəm, amma heç kəs bilməsin. Mənə gizlində Qur'anı öyrətdi və 13-14 yaşlarımda mən Qur'anı başladım öyrənməyə. Elə bir dövr idi ki, əgər bilsəydilər ki, mənə o Qur'an öyrədib, ona 3 ildən 5 ilə qədər din təbliği adı ilə həbs eləyərdilər. Mən ta bir vaxta qədər ondan sonra özüm elə bir əl yazma yazsın, Qur'an filanlar götürdüm, Qur'andan yazdım. Heç kəsdən Qur'an tapa bilmirdim ki, mən Qur'an öyrənəm, Qur'an kitabını oxuyam. Ta bir vaxta qədər ki, getdim Buxarada 77-78-də ki, biz orada mədrəsəyə daxil olduq və oradan
gələndə bizə Quran hədiyyəsi verdilər. Mən elə bildim ki, dünyanı mənə hədiyyə veriblər. Mənə yoldaşlar dedilər ki, tələbə dostlarım ki, sən burdan arayış al mədrəsədən. Deyirəm, arayışını inirəm, deyir, yolda görəcəksən. Mən arayışı aldım, gəldim aeroportda, Daşkətdə keçəndə, o dövr indi kimi deyildi, açdırdılar sumkanı, Quranı da üstə qoymuşam. Dedilər, bu nədir? Dedim, Quran. Bu nə Quran? Elə bir narkotik maddə idi. Məni çəkdilər qırağa ki, indi iş açacaqlar. Nəyə necələsən, bu Quranı hardan almışsan, hara aparırsan? Yadıma düşdü ki, arayış göstərəndən sonra mənə icazə verdilər. Yəni, Quran bir narkotik maddəsi kimi sayılırdı ki, sən apara bilməzsən, kimdənsə ala bilməzsən. Belə bir dövrdə alimlərin də çəkdiyi əzab-əziyyətlər, onlara olunan zülmləri mən danışsam biraz çox çəkər. Amma təxminən bildiyim bu qədərdir ki, onların bir çoxlarını dini qanunları düzgün icra elədiklərinə görə qadığan eləmişdilər, ev dustağı eləmişdilər və hətta nəinki din təbliğatında, hətta ziyarətə gedənləri də çağırıb qorxuzurdular. Mən yaxşı yadımdadır ki, uşaq vaxtı atam gedərdilər Jdanov o vaxtı, indiki imişli tərəfdə Cərciz Peyğəmbər deyilən ziyarətgah var idi. Ora getmişdik, mən də getmişdim, uşaq idim. Ondan ötəri atamı çağırıb danlamaq, qorxuzmaq, hədə qorxu gəlmək, işdən çıxartmaq. Yəni, ziyarətə getməyi qadağan edirdilər. Düz zahirdə bir söz demirdilər, amma gedənləri çağırıb qorxuzurdular, hədə qorxu gəlirlər və alimlərdən də həmsinin. Mən məsəl üçün tanıdığım o dövrdə Mirzə Davud, Allah rəhmət eləsin, o İmişlidə yaşayırdı, onun atası da böyük alimlərdən olub. Göyçədə hicrət elədi ki, keçsin İran tərəfə, İmişlidə cəmaat onu saxlamışdı. Cəmaat onu saxlamışdı və ölümü gözün qabağına qoyub orada fəaliyyət göstərmişdi. Və yaxud da getsək başqa rayonlarda, məsəl üçün, ən çox Lənkəran, Məsallı, Astara tərəfdə olan alimlər, onların təziklər onlara göstərilibdir, onların başlarına oyunlar gəlibdir, olunan zülümlər. Yəni, çox bu cürə misallar da çəkmək olar. Təşəkkür edirik Səhə Hacı. Elə Qurandan söz düşmüşkən bizim deyirlər, səmavi kitabımız, kitabların ən mükəmməli, ən şərəflisi Qur'an-ı Kərim barəsində bütün dövrlərdə İslam tarixindən tutmuş, ta müasir dövrümüzə qədər Qur'an marifi hansı əhəmiyyətə malik olmuşdu və hal-hazırda hansı rol oynayır müsəlmanların həyatında? Əgər Qur'an marifinin, əgər diqqət eləsək, elə İslamın ilk illərindən həmişə müəyyən qədər çətinliklə üzləşibdir. Elə də asan da olmayıb Qur'an marifi. Müəyyən təqiblər, müəyyən çətinliklər yaradılıbdır. Və bugünkü günə qədər də əgər biz Qur'an marifini diqqət eləsək, görürük ki, bizə gəlib çatması bunlar hamısı həmin o alimlər ki, biz qeyd elədik, onların sayəsində gəlib çatıbdır və çətinliklərlə çatıbdır. Amma həmd olsun Allaha, bugünkü gün bizim elə mən deyərəm xoşbəxtliyimizdir. Hər yerdə görsən ki, Qur'an marifi, demirəm ki, elə necə gəldi. Qanun çərçivəsində icazə verilibdir, mescidlərdə də icazələr verilibdir. Mən təxminən yadımdadır ki, 77-ci ildə, 78-ci ildə gizlin Quran öyrədirdim. Mənim tələbələrim bir ikisi də var, indi də qalıblar onlardan. Məsəl üçün, Hacı Zahur var, bu Nizamət olsun yanında mescidlə fəaliyyət göstərir. Onlar 77-78-ci ildə mənim gizlində onları öyrətdiyim Quran və sonra yavaş-yavaş gəldik o SSR-in dövründə, Qarbaçovun dövründə o perestroika deyilən bir yenidən qurma bəli başlandı. Orada da mən ilk dəfə Azərbaycanda mədrəsəni yaratdım və fəaliyyətə başladım və elan elədim. Siz inanın ki, 500-ə qədər mən insana Quran öyrətdim.
Mən baxdım ki, ilahi eserin dövründə insanlar, ziyalılar daha doğru desək, meçidə gəlmirlər, utanırlar. Müəyyən səbəblərdən də gəlmirlər. Mən ərəb dili adı ilə Göcə mədəniyyət evində bir Quran kursu yox ha, ərəb dili kursu açdım. Və hamısı həkimlər, müəllimlər, ziyalılar, iki kurs orada başladıq ərəb dilindən dərs keçməyə. İlk dəfə mən heç yadımdan çıxmaz. Sinifə daxil olanda hamısı müəllimlər, həkimlər idilər. Ziyalılar. Maraqlı idi ki, ilahi, yəni hamısı həkim müəllimlərdir. Onlara dedim ki, baxın, mənə əgər Qurandan siz bir sual versəniz, mən çıxıb gedəcəm, dərs deməyəcəyəm. Niyə? Çünki ehtiyat edirdik ki, bir dənə Quran kəlməsi orada deyilsəydi, onda onu bağlayacaqdılar. Ərəb kursu adı ilə fəaliyyətə başladıq və Qur'anı belə deyək, başladım yavaş-yavaş onlara əlifbanı, sonra o hərəkələri. Daha demirdim ki, Qur'an'da bu hərəkələr var. Bəli. Deyirdim ki, ərəb dilində bəzən yuxarıda bir xətti çəkəndə bu ə olur, bəli, aşağıda qoyanda i olur. Bu cürə yollarla 6 aydan sonra onlar hamısı Qur'an'da oxudular, oruçda tutdular. yəni bu halları biz gördük və mən özüm məsciddə elan elədim cəmaata. Gənclər, ələl xüsus məktəblilər gəldilər Qur'an öyrənməyə. Bunlar çəkilibdi. Video ilk dəfə çıxanda təxminən 88-89-cu illərdəki ilk dəfə video aparatları ki, təzə çıxmışdı. Onları mən götürüb gəldim, o tələbələrin dərsini çəkmişəm. Bugünkü gündə həmin o məktəblilərin bir 10-15-i alimdilər, İslam alimləridirlər. Məsəl üçün, dünyaya tanınmış bizim qarilərdən, bizim Hacı Ruslan, bizim həmin dövrdə yetişən tələbədir. Və yaxud da ki, başqaları, məsəl üçün, Hacı Xəlildir, indi onlar da alimdirlər və bir çox dini alimlər o dövrdə bizim yetişdirdiyimiz, yəni təxminən belə deyək, 500-ə qədər mən insana Quran təlimi vermişəm, öyrətmişəm, imkan çatan, gücüm çatan qədər və onların da bir çoxu gəlib xaricdə oxuyublar. İndi onların bir çoxu da elə alimdirlər, din alimlərdirlər. Yəni dediyim budur ki, din dinin qorunması, dinin yaşaması üçün bizə Quran marifi lazımdır. Bugünkü gündə Quran marifi imkan dairəsində düzdür, təbliğ olunur, amma yenə də azdır. Bütün sahələr inkişaf eləyibdir. Bütün sahələrdə baxırsan ki, hər bir sahədə istənilən qədər tədris kursları, filanlar, filanlar açılıb. Amma bugünkü gündə dünyanın bu mənəviyyətin getdikcə azalması, dünyanın çox ehtiyac olan sahəsi mənəviyyət olduğu halda bizdə mən deyərəm ki, Quran nə qədər də mariflənmə olursa, yenə deyərəm azdır. Odur ki, biz var gücümüzü din marifinə, bilirsiniz, o ki, bəzi dinə daxil olmuş xoşa gəlməyən hallar ki var, bunların çoxu insanların dini marifdən az bilməsi, uzaq olmasından gəlib düşübdür İslam'a. İslam adı ilə və mən həmişə deyirəm ki, bir din ki məni geri aparır, mən o dini qəbul eləmərəm. Allah bizə həmişə irəli, həmişə inkişafa, Quranda bir ayə var. Fəlillah ləizzəti və lirrəsul və lilmüminin. Möminlər dünya, Allah izzətlidir. Peyğəmbər də izzətli olmalıdır, möminlər də. İzzətin bir mənası budur ki, dünyada ən elimli, ən əxlaqlı, hər cəhətdən, hər şeydə üstün durmalıdır. Quran bizə deyir ki, möminlər izzət sahibidirlər. Bəli. Amma baxırsan ki, yaxşı, bu izzəti bizə niyə elə ancaq elə ibadətdə aşılayıblar? Elə ancaq ibadət. Xeyr, hər bir sahədə biz nə görə bu günlərim gedib qərbdən, misal üçün belə deyək, maşın almalıyıq. Qərb gərək gəlib İslam aləmindən maşın alsın. Biz
Bir vakti götürsek bizim o Nasreddin Tusi kimi, ondan sonra birçok kimya alimleri, Biruni, Cabir ibn Hayyan ki İmam Sadık Aleyhisselam'ın tələbəsiydi, neçə belə deyək, kimyavi elementləri kəşf edib. Onun kəşf elədiyi kimyavi elementlərin cədvəli bu günlərin bildiyimizə görə Fransanın muzeyində saxlanır. Bəli. Bir çox, yəni o götürək ulduzla əlaqədar bu Biruninin. Bəli. Mən məsəl üçün Orta Asiyada rəsədxanada olmuşam. O rəsədxana ki 1000 il bundan qabaq təxminən belə deyək. Yəni İslam aləmində olan bu elm heç qərbdə olmayıb. Əlbəttə ki. Qərb gəldi bizdən onları götürdü. Bizim kitablarımızı, alimlərimizin kitablarını Bəli. Götürdülər, apardılar və inkişaf elədilər. Yəni dediyim budur ki, biz tək elə ibadətdə, itaətdə təlim tərbiyəni görək və bununla insanlara Quran təlim edək, bu kifayət eləməz. Bəli. Lazımdır ki, mən həmişə o tələbələrə deyərdim ki, mən sizə Quranı öyrətmirəm ki, siz ancaq gələcəkdə din alimi olasınız. Bəli. Və Quran oxuyasınız, bundan kifayət yox. Siz gərək dünyadan, o necə deyərlər, Nobel mükafatı, laureatı, bax, gedin o mükafatı alın, fizik olun, Bəli. Kimyası olun, ondan sonra mühəndis olun, Bəli. Müəllim, yəni bütün sahələrdə, hər bir sahədə olun, həm də Qur'anı oxuyun, Qur'an marifindən xəbəriniz olsun. Çünki bugünkü gündə Qur'anı biz yaxşı başa düşməmişik, Qur'anı anlamamışıq. Mən bu yaxında, keçən il səhv etmirəmsə, Yapon aliminin İslam olma səbəblərinə baxdım. Baxdım ki, adı da vardı, yəqin ki, xəbəriniz var. Izutsu Toshihiko. Şey deyirəm, o bir incir, 6-7 zeytun haqqında. Deyir, biz kəşflər elədik ki, görə insan niyə qocalır, səbəb nədir? Ta bir vaxta qədər gəldik, tapdıq, 30-35 illik təcrübədə baxdıq ki, insanın qocalma səbəbi beyində olan müəyyən şeylərin zəifləməsi. Bunun qabağını alan baxdıq ki, 7 dəfə gərək gündə zeytun yiyəsən, 7 ədəd bir dənə əncir. Deyir, biz bunu elan eləyəndə, Misir alimləri bizə dedilər ki, Quranda 7 dəfə Allah zeytuna and içib deyir. Vattin və zeytun and içir ki, and olsun əncirə. Bir dəfə əncirə and içib, 7 dəfə zeytun, 6 dəfə zeytun sözü gəlib. Bir kəlimədə də zeytun haqqında Allah danışır, adını çəkmədən. Elə 7 dəfə. Deyir, onlar təəccüb elədilər ki, bu necə ola bilsin ki, boş yer ola bilməz Quranda belə bir şey. Və İslam dinini qəbul elədilər. Bu və mən Daşkənd İslam Universitetində oxuduğum dövrdə Yaponiyadan gəlmişdilər. Oranın müftisi, olan alimləri, bizlə olan görüşləri oldu. Görüşdə biz onlara dedik ki, siz necə İslam dinini qəbul etmisiniz? Onlar bilirsiniz də o iudis falan. Onlar dedi ki, bizim əksəriyyətimiz hamımız professor elmi insanlarıq. Biz dedik ki, bəs yaxşı, dünyada bu qədər ilahi dinlər var. Gəlin bunları oturaq, oxuyaq, bir təhlil eləyək. Bəli. Görək ki, hansı din daha gözəldir, daha mütərəqqidir. Deyir, oturduq, oxuduq, hamımız müzakirəlidən sonra gördük ki, İslamdan, Qurandan mütərəqqi, kamil bir kitab və din yoxdur və İslam dinini qəbul edik. Və bu günlərin ruhani idarəsini yaratmışıq Tokiyoda və hər il 10-12 min arasında Yapon İslam dinini qəbul edir. Dedik, nədən bilirsiniz onun kimi? Dedi, biz ruhani edəsində bir jurnal qoymuşuq. İslam dini qəbul edənlər gəlir, oraya yazılır və ünvanı da qeyd olunur. Ondan bilir ki, 10-12 min İslam dinin hər il yapmanı qəbul edir. Avropada bu cürə deyib, bütün ölkələrdə baxırsan ki, İslam dini elmi sahədə Quran marifi ilə İslam dinini qəbul edirlər. Biz zatı deyək, ata-babadan elə müsəlmanıq, biz heç bir dəlil axtarmadan İslam Bəli. Olmuşuq. Amma İslamdan bir çox elə nə xəbərimiz yoxdur. Amma onlar dəlil axtarırlar. Xristiyan aləmi deyim, başqa insanlar deyim, qeyri-müsəlmanlar. Onlar deyirlər ki, bizə sübut edin ki, Qur'an yüksəlişdir, Qur'an kamillikdir, Qur'an ali bir
məqamda olan kitabdır. O ayələri görəndən sonra baxırlar ki, bu insan sözü deyil. Və yaxud da ki, Quranda insanın ana bətnində olan o Allah Quranda buyurur, biz onu ana bətnində filan elədik, lütfədən gətirdik, sümük halına çeynənmiş, ət halına sonra filan. Bu ayəni Kanada'da o alimin adı mənim yadımdan çıxıb, o onu oxuyandan sonra İslam dini qəbul edir. Çünki ana bətnini necə ola bilsin ki, səhrada yaşayan 1400 il bundan qabaq bir insan o etapları desin. Günlərin misal üçün onu Şuşanın içində edirlər, bilinir. Amma o dövrdə bu halları hardan görübdü o, hardan bilib və İslam dini qəbul edibdi. Və bu kimi misallar nə qədər Qurandan gətirmək olar ki, İslam bizim marifini əgər biz çatdıra bilsək insanlara, onlar Qur'anı qucaqlayarlar. Peyğəmbər Əsələm özü nə buyurur, imamlarımız nə buyurur? Ki, onlar buyurub ki, bizdən, bizim hədislərimizi, bizim ayələrimizi insanlara çatdırın ki, onlar bizə tərəf gəlsinlər. Necə ki, Əl-Əsələmin də bir kəlamı var. Həzrət buyurur ki, insan o şeydən qaçar ki, ondan bir xəbərdir. Bəli. Əgər biz Qurandan xəbərimiz olsaydı, biz Qurandan möhkəm yapışardıq. Odur ki, mən həmişə deyirəm, bayaq dediyim sözü, Qurana, İslama elə bağlanın ki, dünya sizə tərəf gəlsin. Məsəl üçün, keçmişdə dindarlar istər geyimdə, istər zahiri tərəfdə, elə indi də bəzən görsən ki, özlərində elə bir abı hava yaradırlar ki, ona baxan ola bilsin ki, bəziləri uzaq qaçır. Amma onlar, belə deyək, elmi cəhətdən, mənəvi cəhətdən, zahiri cəhətdən görsələr ki, sən cəmiyyətdə ən ali bir həm yaşayışında, həm sözündə, həm hərəkətində varsan, sənə meyillənəcəklər. Bunun da marifi Qurandadır. Bunun da marifi Əhl-i Beytdədir. Çünki Əhl-i Beytdən yapışmasaq, biz Quranın bizə həqiqi dediyi o İslamı əldə edə bilməyəcəyik. Necə ki, bugünkü gündə baxırsan ki, qeyri Əhl-i Beyt məktəbində müəyyən o problemləri görürük. Amma 1400 ildir ki, Əhl-i Beyt məktəbi, necə ki, Quran, Peyğəmbər Əleyhissalam, Əhl-i Beyt onu buyurubdur, bugün həmin vəziyyətdədir. Heç bir mənfi İslamların hüquqlarına ya qeyri-İslami hüquqlara heç vaxtı müdaxilə eləmir. Əleyhissalamın bir dəfə bir Yahudi var idi, gəlmişdi, müəyyən qədər mənim sözümdən biraz incimiş, mən bunu açmıram, bəzi bir əhvalat idi. Və ona dedim ki, vaxtınız var, oturdu. Dedim, Əl-Əl-İslamın Malik Əşdərə bir məktubu var İslamiyyətdə ki, ey Malik, Misirdə səni ki, hakim eləmişəm, orada müsəlmanların sənin boynunda haqqı, müsəlman olduqlarına görə sənin mömin qardı, bir də ki, Allah bəndəsi. Amma qeyri-müsəlmanlar orada yaşayırlar, xristiyan, yahudilər. Demək ki, onlar müsəlman deyil, onların hüquqlarını pozasan. Onlar Allahın bəndəsidir. Onlar yaradılışda sənlə eynidirlər. Onların haqqın qoruyucuna. Dedim, bizim imamımız Əl-Əl-İslam, o Misirin hakimə yazıb ki, orada yaşayan yahudi və xristiyanların haqqın qorumalısın. Bizim sizə olan münasibətimiz həmişə Allahın bizim boynumuza qoyduğu haqqdir. Sizin haqqlarınızı da qorumalıyıq. Nəinki sən deyirsən ki, belədir. Elə deyil. Mənim Allah yanında borcumdur ki, mən sənin haqqını qoruyam. Bəli. Və bir, məsəl üçün, əgər baxsaq, Əl-Əl-Əsəlamın rəftarlarından biri dünyada heç bir dində olmayıb. Kufədən gedirdi, yanında sahabələr. Gördülər ki, bir qoca kişi əlin açıb dilənir. Üstü başı toz, yaman gündə Əl-Əl-Əsəlam dayandı. Dedi, bu kimdir? Dedi, yəni, niyə nəsən fikir vermə, qeyri-İslamdır bu, müsəlman deyil. Dedi, necə yəni qeyri-İslamdır, müsəlman deyil. Bu ki, Allahın bəndəsidir, bu bizə sığınıbdır. Əmr elədi ki, o dövlət fondundan deyək, Beytülmaldan ona
aylık ayırdı. İlk İslamiyyətdə bizim indiki dinləndirsək pensiya Əleyhissalam tərəfindən qeyri-müsəlmana orada təyin olundu. Bu bizim fəxrimizdir. Əlbəttə ki. Ki dünya görsün ki biz baxmamışıq insanın hansı dində olduğuna. Biz onlara həmişə ehtiram eləmişik, hüquqları qorumuşuq. İslam bizə bunu öyrədibdi. Peyğəmbər İslam görün nə gözəl buyurub. Elm utlubul ilmə, elmi öyrənmək beşikdən minəl məhdi ilə Allah. Ta beşikdən qəbrə qədər öyrənmək. Bunu deyəndən sonra Həzrət buyurur ki, elm Çində də olsa gedin öyrənin. Yəni o dövrdə indiki biz belə deyək də dövrdə olsaydı biz deyək ya Rasulullah, axı Çin bütpərəstdir. Mən orada gedim nətər halal, haram, filan, bəhman, nə qədər problemlər. Amma Peyğəmbər İslam birbaşa deyir ki, get elmi orada öyrən. Bu nə deyən sözdür? Bütpərəstdə də olsa get elmi öyrən. Yəni gör nə qədər bizi elmə sövq edibdir Həzrət. Deməyib ki, bəzən bizi deyir ki, əşi, o 60-ında öyrənən deyir, bir məsal var. Amma Həzrət deyib, yox. Ölənə qədər sən elmi öyrənməlisən. Yəni İslam marifi bizə öyrədir ki, insan gərək anadan olandan dünyasını dəyişənə qədər elm öyrənsin və elmi öyrətsin. Mən təəlləməli Qur'anə və əlləməhu. Əvvəlində sözü yadımdan çıxartdım. Xayrukum, Peyğəmbər sallam, sizin ən xeyirliniz o şəxsdir ki, Qur'anı öyrənə və öyrədə. Qur'an'da da bütün elmlər hamısı Qur'an'dadır. Hansı dünyanın əxlaq mövzusunu desən Qur'an'dadır. Bütün kamillik, bütün mənəviyyət, bütün iqtisadiyyət hamısı Qur'an'dadır. Peyğəmbər əleyhissalam həm öz peyğəmbərliyini edirdi, həm hərbinin başında durmuşdu, həm iqtisadiyyətin başında durmuşdu. Hər bir şey Peyğəmbər əleyhissalamın dövründə Həzrətin əlində idi ki, 23 ili müddətində bütün Ərəb yarımadasında bir İslam dövləti qurdu. Ki, heç bir peyğəmbər bu işi görə bilməyib. Hətta biz əgər Xristiyan ölkələrində o Michael'ın deməli bir kitab var, o xəbəriz var. Dünyanın tanınmış 100 insanın şəxsiyyəti. Peyğəmbər İslamı adını birinci yerə yazıbdır. Ona sual verirlər ki, sən nəyə görə İsa aleyhissalamı keçirtmədin birinci? Maraqlı dəyə getirdim. Qeyd edir ki, mən baxdım ki, Peyğəmbər həm general olubdu, həm natiq olubdu, həm yetim fəqirlərə əl tutan olubdu. Yəni, bütün müsbət xüsusiyyətləri yazır ki, mən baxdım ki, mənim vicdanım daxildə mənə deyir ki, bu birinci olmalıdır. Eyni zamanda Livan yazıcısı, onun Azərbaycan dilində də kitabı çatdı, George Jordan, bəli. O özü də həmin sözü işlədir ki, dinim mənə icazə vermir ki, İsanı Peyğəmbərdən sonraya, amma əleyhissalamı vicdanım qəbul eləmir ki, İsa'dan sonra edelim. Baxın görün, həmin sözü ki, Peyğəmbər əleyhissalam demişdi ki, mən elmin şəhəriyəm, əli qapısıdır. Yəni, Peyğəmbərin ilk varisi, imamətin başında duran şəxs kim idi? Əli idi ki, Peyğəmbər əleyhissalam buyurdu ki, Əli Qur'anın qapısıdır, elmin qapısıdır. Hər kəs istəyir ki, o Qur'anı öyrənsin, qapıdan keçməlidir. Yəni, elmdən keçməlidir. İndi biz də Qur'ana əl atanda, əgər Qur'ana diqqət eləsək, əleyhissalamdan Qur'ana gözəl və onun evlatlarından, əhl-i beytdən Qur'ana gözəl açıqlama verən heç kəs olmayıb. Onların bizləri söylədiyi təfsirlər və bizlərə gəlib çatan bugünkü onların hədisləri bizə dünyada ən fəzilətli olmaq, ən izzətli olmaq, ən kamil olmaq bir məqamını bizlərə bəxş edir. Odur ki,
Kur'an marifi bu sahada olsa elə başa düşürəm ki, Kur'an'ı biz Allah'ın istediği kimi başa düşərik və Allah'ın istediği kimi o yola yönelərik. Ki bizim bütün vücudumuz, ruhiyyemiz elə o Kur'an'dır. Onun marifi de zaruridir və qeyd etdiyimiz kimi Allah yanında ən fəzilətli şəxs o şəxsdir ki, Kur'an marifi ilə məşğuldur. Və sizin de maşallah Allah sizlərə xeyirli ömür versin. Bu gördüyünüz iş həmin o işə qulluq edir. Kur'an marifinə qulluq edir ki, Allah sizi bu işlə müvəffəq eləsin inşallah. Və bu işdə də mən elə fikrimdə vardı bu sözü deyəm. O mübəlliqlər haqqında, Kur'an marifi haqqında. Kur'an'da Allah Teala buyurur ki, "Udu'u ilə səbili Rabbik." Ey mənim peyğəmbərim, insanları öz Rabbinin yoluna dəvət elə. İqra bismi Rabbik. Ey mənim peyğəmbərim, insanları Allah'ın kitabı ilə tanış elə. Oxu. Amma nə edir? Orada Allah Teala bir dənə ayənin içində üç yolu bizə göstərir marifdə. Nə? Buyurur ki, bil hikmə. Hikmətlə insanları dəvət edin. Ondan sonra mu'izə ilə. Necə mu'izə? Mu'izətil həsənə. Gözəl mu'izə ilə. O bir var, Allah bizə buyurardı ki, mu'izə ilə insanları dəvət edin. Amma demədi. Biz elə başa düşürük ki, elə Qur'anı öyrənib mu'izə eləsək, iş düzəldi. Mu'izətil həsənə. Gözəl mu'izə eləməklə, hikmətlə mu'izə eləməklə, tərəf müqabilin özü və tərəf cəlb etmək, məhəbbəti ilə, ilmi ilə, hər bir dəlilləri ilə insanı gərək özü və tərəf çəkəsən. Ki, yəni budur İslam. Mən bir alim gördüm. Demək, Rusiyada neçə Rus İslam dinin qəbul ediblər. Ki onların da adını çekmişsem ama biriyle şəxsi mən o Moskva Dövlət Universitetində oxuyurdu o dövrdə. Mən ona dedim ki, sən necə oldu ki İslam marifi ilə məşğulsan? Bəli. Yəni Hristiyan indi İslam marifi ilə məşğuldur, İslam təbliğ edir. Siz inanın ki o elə İslam təbliğ edirdi ki bizdə bir çoxları o keyfiyyətdə yoxdur. Yəni o keyfiyyətdə yoxdur. Dedim mən ki rəhmətlik Heydar Kamal var idi. Bir bəli, tanırdınız yox Moskvada. Camal, bəli. O Azərbaycanlı idi. Onun deyir təbliğatından mən deyir gəldim Qurana başladım və Qur'anı iki dəfə oxudum. Mən deyir Toratda oxumuşdum, İncildə oxumuşdum, başqa-başqa dinlərdə oxumuşdum, amma deyir qəlbim rahat deyildi. Qur'anı oxuyandan sonra İslam dinini qəbullədim. Və o gəlib qulaq asırdıq ona, elə gözəl təbliğat edirdi ki, dedim ilahi, nə olaydı ki, o gələydi Azərbaycanda və Azərbaycanda bu təbliğatı eləsəydi, çox effekt verərdi. Yəni dedim budur ki, İslam mübəllikləri, İslam alimləri, İslam marifi bu şeydə əgər diqqətli olsalar və bu şeydə inşallah özlərinin var gücü ilə səhər göstərsələr, elə biləm ki, elə böyük töhvə vermiş olanlar İslam'a. Həqiqətən. Çox təşəkkür edirik sadəcə. Açıqladığınız gözəl məqamlara görə, vurğuladığınız gözəl nöqtələrə görə, ayrıca dəvətimizi qəbul edib gəldiyinizə görə sizə bir daha minnətdarlığımızı bildiririk. Çox sağ olun sizə. Mən təşəkkür edirəm və bizi dəvət etdiyinizə görə bir təşəkkür. Əlavə gördüyünüz işə görə sizə təşəkkür edirəm ki, bu özü İslam marifi və çox böyük İslam yolunda çalışmağınız bu elə Peyğəmbər Əleyhissalamın İslamın qoyduğu bir yoldur ki Allah sizi bu işlə müvəffəq eləsin və arzumuz budur ki bu işlərdə siz daha da geniş daha böyük məqamlara çatasınız inşallah. Minnətdarıq sizə. Allah sizə xeyir ömür versin. Çox sağ olun. Dəyərli izləyicilərimiz, siz Haqqın Sədası proqramını izləyirdiniz.
Çalışaq hər zaman Quran marifinə yaxın olaq və həqiqətən Allah yolunda xidmət edənlərdən və bu xidmətə vəsilə edənlərdən olaq. Növbəti görüşlərə dək Allah amanında.